Həm paytaxtda, həm də bölgələrdə sənədsiz evlərin mövcudluğu danılmazdır. Vaxtilə sakinlərin bu işə biganə yanaşması, həmçinin bu sahədə mövcud olmuş bəzi çatışmazlıqlar indi də həmin evlərin elə sənədsiz də qalması ilə nəticələnib. Son illər daşınmaz əmlakın sənədləşdirilməsi işlərinin sadələşdirilməsi istiqamətində addımlar atılıb. Ancaq yenə də qeyri-qanuni üsullarla ev tikən vətəndaşlar da yox deyil. Bu da sonradan problemlərə yol açır. Sərəncam olmalıdır, arxitekturdan keçməlidir. Evin yəni müəyyən standartlara cavab verməlidir. Bəzən vətəndaşlar sənədləri tam toplamadan evin tikişinə başlayırlar. Bu standartlar var, xüsusi qaydalar var və hər bir vətəndaş bu qaydalara riayət etməlidir. Artıq daşınmaz əmlakın dövlət reyestri xidməti sənədləşmə işlərinin daha çevik formada həlli üçün tədbirlər görür. Son illər qurum məmur vətəndaş münasibətlərinin sadələşdirilməsi və neqativ halların aradan qaldırılması üçün bir çox xidməti elektron formaya keçirib. Artıq elektron xidmətlərin sayı 31-ə çatdırılmış. Ərazi dairəsi tərəfindən Şəki və Qax rayonlarında yerləşən ucqar və kənd və qəsəbələrdə mobil ofislər vasitəsilə xidmətlər göstərilir. Bütün bu yeniliklər vətəndaş məmur ünsiyyətinin minimum endirilməsinə, xidmətlərdə şəffaflığın və keyfiyyətin artırılmasına, eyni zamanda sosial məmnunluğun yaxşılaşdırılmasına xidmət edir. Evlərin sənədləşdirilməsi işlərinin asanlaşdırılması vətəndaşların böyük arzularındandır. Son dövrlər aparılan islahatlar onların da işini asanlaşdırmağa yönəlib. Qabaqçı illərdə əziyyət olurdu, sənədləşmiş indi, cəhcəl olurdu. İndi ilkin sənədlərin düz olandan sonra burada heç bir çətinlik olmur. Dövlət rüsumlarını ödəyib, yəni vaxt içisi də yəni, olmur. Şəxsən mən özüm elətdirmişəm, sənədləşdirmişəm, küfçə aldışam. Sonra nə olur, hamısını, nə lazımdır. Amma çətinliklə yüzləşməmişəm. Özəlləşdirdik evi. Sənətlər, yəni verdik, aldıq. Yaxşıdır, hər şey əladır, hər şeydə mövzu yaxşıdır. Yəni heç bir çətinlik yoxdur, müəllim. Satmışıq evimiz burdakı evimizi. Elə bir problem olmayıb. Ancaq vətəndaşlar da öz mənzillərinin sənədləşdirilməsində maraqlı olmalıdır. Çünki sənədsiz aparılan tikinti və bu cür evlərdə yaşamaq gələcəkdə onların özləri üçün problemlər yarada bilər.